Bir insan eğer namaz kılmırsa sanki o düşmanın esiridir. Düşman da onu bağlayıp ve onu nefsi hapishaneye atıp, yani nefsine uyup onun da diye ancak bu dünyadan ne kalacak ona? Dıykussadır. Kalbi darlık. Daimi gam güse keder içerisinde olacak. Hasret içerisinde olacak ama bilmeyeceği sebep nedir? Çünkü neye göre? Allah'tan uzaklaşıp. Subhanallah. Düşünün insan 5 namaz olmasa belə insanın qəlbi daralar. Namazdan namazana insan Allah'tan bu 5 namaz verib ki, insan düşünsün, səhvindən qayıtsın, o yaxınlığı hiss etsin. Ama namaz kılmayanlar gör, qəlbləri nə böyük həsrət içərisindədir, zülmət içərisindədir, qaranlıq içərisindədir, sıxıntı içərisindədir. Bütün dünya da onların olsa, yenə də qəlbi darlıqdan xilas ola bilməzlər. Zahirən gülərlər, amma qəlblərində olan darlığı, sıxıntını Rabbul Aləmindən başqa heç kimsə bilmir.